Türkiyə silahlı qüvvələri IŞİD-in mövqelərinə hücum edərək təhlükə ocaqlarını uğurla məhv etdi. Bunu Türkiyənin baş naziri Əhməd Davudoğlu bəyan edib. Baş nazir deyib ki, hansı terror təşkilatı olursa olsun, Türkiyə sərhədlərini təhlükə altına qoyan kim olursa olsun, lazımi tədbirlər görüləcək. Buna heç kimin şübhəsi olmasın. IŞİD-ə qarşı başlanılan əməliyyat davam etdiriləcək. Bu arada Türkiyədə daha bir polis PKK terrorçuları olduğu ehtimal edilən naməlum şəxslər tərəfindən girov götürülüb. İstanbulda çalışan polis məmuru ailə ziyarətindən qayıdarkən Diyarbəkir Bingöl yolunda hücuma məruz qalıb. Silahlar polisin ailə üzvlərini sərbəst buraxıblar, özünü isə girov götürərək naməlum istiqamətdə aparıblar. Bundan başqa PKK-çılar içərisində 3 həkim olan təcili tibbi yardım avtomobilini qaçırıblar. Eyni zamanda Diyarbəkir və Akkariya əyalətlərində PKK terror təşkilatının törətdiyi partlayışlar nəticəsində azı 10 polis əməkdaşı yaralanıb, daha bir asar keşişçisi girov götürülüb. Öncə terrorçular Diyarbəkir əyalətində yerləşən polis məntəqəsinə əl qumbarası atıblar. Partlayış nəticəsində 7 polis yaralanıb. Hakkari'də isə əldə qayırma partlayıcı qurğunun işə salınması nəticəsində 3 polis yaralanıb. Yaralardan birinin vəziyyətinin ağır olduğu bildirilir. İstanbul Polis İdarəsi ötən gün başlayan əməliyyatları isə davam etdirib. Bəyoğlu istiqamətində keçirilən əməliyyata havadan da dəstək verilib. Xüsusi təyinatlılar öncədən müəyyən edilən ünvanlara eyni anda basqın ediblər. Əməliyyatlar davam edir. Rəsmi Ankara isə baş verən hadisələrə nəzarət etməyə çalışır. Bu məqsədlə Türkiyənin baş naziri Əhməd Davudoğlu'nun başçılığı ilə Çankaya köşkündə fövqəladə iclas keçirilib.